Türkiye Prezidenti Recep Tayyip Erdoğan indiye kimi bir neçe hükümet ve devlet başçısına TOGG avtomobili hediye edib. Sonuncu dəfə bu avtomobildən biri Macaristan Başnaziri Viktor Orban'a verildi. Bu jest dünya mediasının diqqətindədir. Nəzərimizi çatdıraq ki, keçən ilin aprel ayında Erdoğan Azərbaycan Prezidenti İlham Əliyevə də TOGG hediye edib. Maraqlıdır, bu TOGG diplomatiyasıdır. Mövzu ilə bağlı Global Info AZ'a söyləyən politolog Ramiz Aliyev qeyd edib ki, TOGG avtomobilinin dünya liderlərinə təqdim edilməsi ənənəyə çevrilib. Türkiyə Prezidenti bu addımla müəyyən mesajlar verir. Məsələn, Türklərin əli açıq olmasını, hədiyələşmə qaydalarını göstərmiş olur. Paralel olaraq Türkiyə sənayesinin necə inkişaf etdiyini, yeni nəsil avtomobillərin istehsalına başlandığını xəbər verir. Bayraktar dronları da bu qəbildən idi. Əvvəlcə eskizlərini başqa ölkə liderlərinə nümayiş etdirirdilər, daha sonra isə söz gedən dronlardan 44 günlük müharibə, Rusiya-Ukrayna savaşı və Suriyadakı antiterror əməliyyatlarında istifadə edildi. TOGG avtomobilinin ilk sahiblərindən biri də Prezident İlham Əliyevdir. Ümumiyyətlə, bu avtomobil elektriklə işləyir. Yanacağa ehtiyac qalmadığı üçün yaşıl enerjiyə də dəstəkdir. Türkiyənin belə bir avtomobil istehsal etməsi və onu dünya liderlərinə hədiyyə verməsi həm də rəsmi Ankaranın ekoloji məsələlər həssas yanaşmasını göstərir.